Xəbərə keçməmişdən əvvəl biz Xəbər kanalına abunə olaraq like edin. Öncədən hər birinizə təşəkkür edirik. Sabiq Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Səlim Müslümovun barəsində həbs qəti imkan tədbiri dəyişdirilib. Türküstan az xəbər verir ki, bu barədə Səbail rayon məhkəməsində qərar çıxarılıb. Məhkəmənin qərarına əsasən Səlim Müslümovun səhhəti ilə bağlı onun barəsində qəti imkan tədbiri dəyişdirilib və ev dustaqlığına buraxılıb. Qeyd edək ki, Müslümov barəsində olan korrupsiya əməllərinə görə ötən ilin fevral ayında Dövlət Təhlükəsizliyi Xidmətinin həyata keçirdiyi əməliyyat nəticəsində həbs edilib. Xatırladaq ki, sabiq nazir bir neçə gün öncə səhhətindəki problemlərə görə penitensiar xidmətin müalicə müəssisəsinə yerləşdirilmişdi. Səlim Müslümovun ev dustaqlığına buraxılması barədə xəbəri ilk olaraq Unikal Ork saytı yayıb.